Çinin İsrail'deki səfri Du Wei'nin qəfil ölümü Pekinlə Tel Aviv münasibətlərini gərginləşdirib. Telegraf.com xəbər verir ki, Çinin İsrail'deki səfri Du Wei mayın 17-sində yaşadığı evdə ölü tapılıb. Rəsmi Pekin elan edib ki, diplomatın qəfil ölümünü araşdırmaq məqsədilə İsrailə xüsusi heyət göndərəcək. Heyətin araşdırmasından sonra səfirin cənazəsi dəfn edilmək üçün Çinə aparılacaq. Qeyd edək ki, səfirin ölümü ilə bağlı İsrail polisi də araşdırma aparıb. İlkin dəyərləndirməyə görə Çinli diplomat evində infarkt keçirib.